2013 ilk dəfə Meçidə gəlirəm. İndi yeri yurdu dəyişiblər. Meçidə hardan elə bir belə deyə də o qəbul otağına girmək lazımdır. Dəqiq yadımda dur. Gəldim, durdum bu meyitxananın yanında. Ki indi mənə zəng olunsun, mən gedim. Gecikdim, sonra məni tapdılar, gətirdilər içəri. Dedilər, hardasan ay Hacı Cavid, sənə gözləyirlər idarədən filandan. Dedim, durmuşdum meyitxananın yanında. Dedi, hə, gələn kimi əl qoymasan ora. Heç fəaliyyətə başlamamışsan, əl qoymayacaq. Ay, maşallah, bəli. Kimin işi var, zəhmət olmasa geçsin və yarı, dərsin yarısında da, yəni getməyə tam ixtiyarı var, heç narahat olmasın, biiznillahi teala. Sonra vaxt olanda internetdə oturub rahat dinləyə bilərsiniz. Mən uzun-uzadı danışmaqda məqsədim odur ki, bunlar qalsın, kimə o geniş araşdırma lazımdırsa, o oturub rahat özü üçün dinləsin.